Salam uşaqlar. Necəsiniz? Yaxşı. Yeni yarışmaya hazırsınız? Bəli. Bu gün biraz fərqli eləyək. Rus dilindən Azərbaycan dili sözlərinin lüğətindən istifadə edək və sizin rus dili biliyinizi yoxlayaq. Necə fikirdir? Yaxşı. İzləyicilərə də salamlayırıq. Bu günləri komanda kapitanlarımız seçmiş Elşən və Gülay. Yerimizi alaq. Buyurun siz gəlin. Gülay, özünə komanda seç. 1-1. Əbülfəttə Elşənin komandasına. Uşaqlar, hazırsınız? Bəli. Rus dilindən heyvanatları, meyvə tərəvəz bunları keçmişsiniz və biz də onların yarışını sizlə eləyirik. Başlayaq. Bəli. Armud. Quş. Sarı. Yemiş. Pendir. Sığır. Yok yok. Bir daha deliye çalar. Bir defa deliye. Koy problem olmasın. Çelay. Kuş. Kuş. Kuliga. Bezde. Hind kuşu. Hinduşka diye sizin dilinizde. Başka söz? Spaga. Volk. Ben Rus dedim, siz Azerbaycan dediğin. Karama. Böyle. Artık son beşliği var. Biraz arkaya çekin inşallah. Cilas. Cilay biliriz. Biber. Bəli. Son üçlük. İnşallah biraz arxaya çəkilin. Son üçlük. Gəl sizdən inşallah. Sizdə kim qalib olacaq? Abdullah. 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 Qızlar Gülay deyir, oğlanlar Abdullah. Görək. Hazırsan Əbülfəz? Qara. Birinci Gülay dedi. Və uşaqlar. Gülay üçün bir alqış. Abdullah üçün bir alqış. Uşaqlar, finalın qaydası budur ki, mən finalın qaydasını son zamanlar dəyişmişəm. 2 dəfə test apan, yəni 2 xal olan qalib gələcək. Sonra deyirik. Soğan. Luk. 1-0 Gülayın xeyrinə. Pəncərə. Akna. Və Gülay qalib gəldi uşaqlar. Gələn oyunlarda görüşərik. Sağ olun.